الحمد لله الذي لا يبلغ مدحته القائلون ولا يحصى نعماءه العاطون ولا يؤدي حقه المجتهدون الذي لا يدركه بعد الهمم ولا يناله غوص الفتن ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المنتجبين المنتخبين ولعنة الله على أعدائهم أجمعين من العون إلى قيام يوم الدين أما بعد فبسم الله وبالله ثم بذكر ولي الله اللهم كن لوليك الحجة ابن الحسن صلواتك عليه وعلى تمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين اللهم صل على محمد وآل محمد وأجل فرجهم السلام عليك يا صاحب الزمان أجلك الله يا مولاي السلام علیکم و رحمت الله و برکاته محترم عزیزلر دیرلی مؤمنلر ازادارلار انسانın daşıdığı ən bahalı gövhər sahib olduğu ömürdür ki Allah onu əta eləyib ona o ömür qiymətli gövhər əvəzi olunmaz baha biçilməz dəyərli sərvət ki Allah əta edib insana ömrüdür, ömrü. Hamımız bilirik, bunu bir gün qurtaracaq. Hamımız bilirik, fəqət dərk eləmirik. Bilmək, farslar demişkən, danistən, keybobət, fəhmidən. Bilmək, hardan başa düşmək sayılsın. Yəni, bilmək başqa şeydir, başa düşmək başqa şey. Adam bilə başa düşə ki, bu sərvət ki Allah adama verib, o bir gün onun əlindən çıxacaq və ağ bir parçaya bükəcəklər, çiyinlərə qalxacaq, adamsızlıq güşəsinə gedəcək, tək-tənha qalacaq. Rəbbir ci'uni kəlməsindən biz başa düşürük ki, bu ömür necə qiymətli bir gövhərdir. Rəbbir ci'uni, yəni Allah məni qaytar dala, hər ölən deyər. Rəbbir ci'uni, ilahi, qeytər məni, qaydım, yaxçı insan olum. Qəbirdə səsləndirəcəyimiz bir ifadə var, hansı ki, qəbirdə itirdiklərimizi başa düşəndən sonra o ifadəni səsləyəcəyik. Qəbrin vəhşəti, ağır günahlar, əlimizdən çıxanlar, bizə qarşı göstərilən münasibətdən sonra deyəcəyik. Ləəlli əməlu salihən. Bəlkə getdim, yaxşı işlər gördüm, gəldim. Onu biz başa düşəcəyik, nələri itirmişik, nələr eləmişik, necə bizi qarşılayacaqlar, necə danışacaqlar, orada deyəcəyik ki, gedim, bəlkə mən az elədim, gedim, bir az çox eləyim. Düz eləmədim, gedim, düz eləyim. Buradan başa düşülür ki, bu ömür ki sən varındı, mənim varımdır, necə qiymətli bir şeydir, kaş başa düşəydi. Bilməyi bilirik də, mən də bilirəm, amma əməl eləyə bilmirik. Əməl yəni dərk eləyə bilmirik. O hansı salih əməllərdir ki, onları istəyirik
ki, onları eləsəydik, bu cümləni deməyəcəkdik. Məntiqi budur da cümlənin, ayənin məntiqi budur ki, deyirik ki, ləəlli əməli salihən, gedim o salih əməlləri yerinə getirim. Hansı salih əməllərdir ki, onu eləsəydim bu cümləni deməyəcəkdim, bu ifadəni işlətməyəcəkdim, hansı salih əməllərdir. Yəni, necə eləyək Allah öz kitabında qorxutduğu həsrəti yaşamamaqdan ötürü, neyniyək? Allah Quranda qorxudur da, Ənzirhum yevməl həsrəti izquziyəl əmr Məryəm surəsində. Qorxutuları işin başa çatdığı gün gələn həsrətlə. Ənzirhum yevməl həsrət, həsrət günü ilə qorxutuları. Nədir onlar? Hansı əməlləridir həsrət gətirir? Mövzu elə bir dənə mövzudur ki, şaxələri çoxdur. Ya o səbəbləri gərək hamısını bir-bir deyək ki, bir ömür gərək lazımdır. Bütün mənbəllər də o zatən o səbəbləri xidmət edir, danışıqlar. Mənbəllərdə gedən bütün söhbətlər o səbəblərə xidmət edir. Ya gərək o səbəblər ki, vəhşəti aradan aparacaq, həsrəti aradan aparacaq, həsrət gətirməyəcək. Onları bir-bir danışaq ki, buna bir ömür lazımdır və bir ömür də bunu edirik. Əməl edənlərdən Allah məni və sizi qərar versin. Ya da onların hamısını xülasələşdirib bəyan eləmək lazımdır o səbəbləri. Qulaq asırsan, qəşən-qəşən görəsən, ürəklə qulaq asırsan, inşallah. Yaxşı, Allahın qorxutduğu həsrəti yaşamamaq üçün bilməyimiz gərəkən həqiqətlər nədə xülasələşir? Yıxsan olan hamısını bir yerə, o bir yer nədir? Nələri var, nələrdən ibarətdir? Bu həqiqətlər iki dənə şeydə xülasələşir. Quran ayəsidir. Və o səbəblər, o həqiqətlər, o həsrəti dəf edən, həsrəti yaşatmayan, həsrəti qovan həmən o şeylərin hamısı yığışır ki, dənə şeyin içində. İki dənə şeyin içində bitir. Allahın diliyindən deyirik, Quran ayəsindədir. Birincisi nədir? Liyətəfəqqəhu fiddin. Birincisi budur, dində fəqih olmaq. Dində düzgün anlayışa sahib olmaq. Təqva, təqva, təqva deyilir, ha, təqva hədisləri var ki, haqqında. Bu təqva bir əqlidir, bir bədəni, bir də ruhi. Təqva əgər bədəndə ola, ruhda ola, əqildə olmaya fayda verməz. Əməlləri qəşəngdir, əqidəsi xərəbdir. Əməldə təqva ola, ay cəmat. Amma əqidədə, ağılda təqva olmaya, insanın elədiyi bütün yaxşılıqlar hədər olacaq. Amma bir insanın əqidəsi yaxşı ola, sağlam ola, təqvalı ola, əməllərində müşkül olsa, Allah əff eləyəcək. Birincisi nədir? Liyyətəfəqqəhu fiddin. Mövzudan uzaqlaşmayaq. Dində fəqih olmaq, dində düzgün anlayışa sahib olmaq. İkinci nədir? Liyunziru və liyunziru. Qorxutmaq, təbliğat aparmaq, əmir bə məruf eləmək, nəhyəz münkər. Ən birinci dində düzgün anlayışa sahib olmaqdır. Hisslər və həvəslərlə deyil bu. Əhl-i Beyt əleyhimussalamın qoyduğu üsullarla əql və əqidəyə sahib olmaq. Hisslə əqidə düzətmirlər. Öyrənməlisən çeşmənin gözündən. Həvəslərlə əqidə ələ gəlmir. Ağızdan çıxan, şəxslərin ağzından çıxanlarla əqidə düzəlmir. İkincisi təbliğdir. Əmr bə məruf, nəhyəz münkər, insanları yaxşılıqlara tərəf dəvət edib, pis işlərdən uzaqlaşdırmaq, xülasa xidmət. İkinci budur. Dində düzgün anlayışa sahib olmağın qaynağı yalnız iki dənə yerdən olmalıdır. Quran və Əhl-i Beyt. İntəməstəqdum bihima lən təbillu əbədə. Söz verib. Bu qədər şiyyə var. Qulaq ısta bu hədisə. İntəməstəqdum bihima. O ikisindən, Quran və Əhl-i Beytdən bərk-bərk yapışsanız, lən təbillu əbədə. Heç vaxt zəlalətə düşməyəcəksiniz. Heç vaxt şi söz verib. Bəşəriyyətin və bütün xatəmi, bütün peyğəmbərlərin ən üstünü deyib bu ikisindən bərk-bərk yapışsanız, heç vaxt zəlalətə düşməz. Çox insan var, elə bilir Quran və Əhl-i Beyt səmtindədir. Amma həqiqətdə qəlbinin pəncərələri çox yerə açılıb. Çox yerə açılıb. İki dənə çeşmədən az bəhrələnir.
O iki çeşmədən götürmür etiqadın. Əhl-i beytin evindən çıxmayan məarif səhih deyil və batildir. Nə qədər hədis bilirsiniz bu barədə? Nə qədər hədis bilirsiniz? Əhl-i beyt əleyhissalamın evindən çıxmayan məarif, o elm ki, əhl-i beytin evindən döyür, batildir. Ma Muhammed Baqir əleyhissalamın nə qədər bilirsiniz bu? Babı var bu mövzunun özünün. Babı var. Kitablarda babı var bu mövzunun. Özünün babı var. Gərək yaxşı başa düşək. Əgər bütün ömrümüzü iki kəlməyə sərf eləsək, əziz insanlar, yorulmayın ha. Qəbirdə və axirətdə heç bir həsrət yaşamarıq iki kəlməyə. Dində düzgün anlayışa sahib olmaq və insanları hidayət etmək uğrunda çalışmaq. Həvəsə düşməkdən ötürü bir dənə hədis danışıram mən. Amma bilirsiniz, kiminsə də ola bilər yadından çıxıb yadına düşsün. İmam Həsən-i Müctəba əleyhissalama bir nəfər hədiyyə gətirdi şiyələrdən biri. Sən də hədiyyə apar, İmam Zaman ağabı ver. Deyinə, bana, mən bugün bir dənə oğlanı namaza çəkmişəm, ya İmam Zaman, hədiyyə eləyirəm sənə. O bir dənə hədiyyə gətirmişdi, maddi bir şey. Həzrət ona qayıtdı, dedi ki, bu hədiyyənin əvəzində mən sənə 20 min dinar verim, yoxsa sənə 2-3 kəlmə söz elədim, get filan kəslə danış, onu hidayət elə. Hansını istəyirsən? O dedi ki, ağa, mən böyük şeyi saxlayıb, balaca şeyi neynirəm? O kəlmələri öyrətmənə gedim, onu hidayət edim. Düz, əhli hidayət, zəlalətdən çıxardım onu. Ay möminlər, ay mömin, zirəng yolu, nə zirəng? İslahat işlərində, hidayət etmə işlərində öncüllərdən olun. Kim bir nəfəri dirilsə, Quran ayəsidir. Bütün bəşəriyyəti diriltmiş sayıdır. Sən qeyb qəbirsanlıqda ölü dirildən dörsən ki, qəlbi ölmüşləri diriltməlisən. Qulaq as. İmam ona neçə kəlmə öyrətdi. Gör, nə dedi? Dedi, day, mən o boyda şey vermişəm sənə, 20 min dinar nədir ki, onu verməyim sənə? Adamın birinə deyər, götürsən 1 milyon pul verirsən, yerə də 10 qəpik düşüb. Deyərsən, dəymə ona, ona dəymə. 1 milyon vermişsən, 10 qəpiyə deyərsən, dəymə. O kəlmələr ki, qiyməti heç yoxdur, onu öyrətmişsəm sənə. 20 min dinar nədir ki, götür, bunları da apar. Adam getdi, neçə müddətdən sonra qayıtdı. Həzrət İmam Həsən əleyhissalam onu uzaqdan gördü. Dedi, nuş olsun sənə, ey ticarətçilərin ən yaxşısı, nuş olsun sənə. Ticarətə girdi də, nəyə aldı, satdı göz. Yaxınlaşdı, dedi o adam ki, sən hidayət elədin o kəlmələri danışmaqla. Bunu ilə, sən bunu ilə Allahın razılığını qazandın, Peyğəmbərin razılığını qazandın, bütün mələklərin razılığını qazandın, Əmir əl-Müminin və imamların razılığını qazandın. Yer üzündə bütün insanları hidayət etmiş kimi oldun, kafirlərin və möminlərin elədiyi bütün yaxşı şeylər yazıldı sənin dəftərinə. Kafirin də yaxşı əməli var da. Onların da, möminlərin də elədikləri yaxşı əməllər yazıldı sənin dəftərinə. Bir nəfəri hidayət elədin. Bir nəfər. Din xülasələşib iki dən şeydə. Bir, dində düzgün anlayışa sahib olmaq və inzar. Yəni, insanları düz yola çəkmək, hidayət eləmək. Cavabdehliyi də var, onun söhbəti alayıdır. Sonra da deyirsiniz ki, danlayır adamı. Cavabdehliyi tərəfi də var hələ. Hələ həvəsləndirici tərəfin deyirəm. Cavabdehliyi də var ki, niyə eləmədiyinin də sual cavabı olacaq. Əmr olundu ki, bir məmləkətə bəla nazil olsun. Mələklər endilər o məmləkəti Bakı dili ilə desəm, küfən-küf eləməyə, altını üstünə çevirməyə, birdən qeyddilər də lan. Ya Allah, ya Rəbbim, burada bir mömin var. Bu şəhəri alt üst eləsək, bu da gedəcək. Allah dedi ki, bəs siz bildiniz, mən bilmədim. Sizə əmr eləmişəm, gedin bu şəhəri altını üstünə çevirin. Siz gedib qayıtmışsınız, burada bir dənə mömin var. Niyə ya Rəbbim, hikməti nədir? Hikməti budur ki, bir dəfə ağzını açıb bir nəfərə düz yola çağırmadı o. Onların taydı yəni elə. Çox həssas mövzulardan deyil. Bunun ən balacasını da sizə deyə bilərəm, ən kiçiyin. Biliyorsan, bir dənə lazımsız söz işlədir. Günah kimi bir söz məsələn. Sən də gülürsən, nə dodağın qaşdı o yana. Sən onu dimiş sayılırsan. Çox diqqətli olmaq lazımdır. Əmir bə mərifə nəhyəz münkər lazımdır. Sifət, əmir bə mərifə nəhyiz münkərin növü çoxdur, çoxdur. Bir dənə qaşlarımı düyünlənməklə əmir bə mərifə nəhyiz münkər edə bilərsən ki, bu nə ifadə edir sən işlət dünyanı sən? Bəs bu iki şey, ola bilər
bu danışıq burada bir nəfərə təsir eləsin. Ola bilər bəlkə elə hamıya təsir elədi, başladı bu işləri. Həm elmini artırmağa başladı, dində fəqih olsun, düzgün anlayışa sahib olsun. Həm də insanların islah olması üçün nələrsə eləməyə başlasın. Hamımızın vəzifəsi, ay müminlər, iki dənə şeydə xülasələşir. Vəssalam, hamımızın. Təfəqquh və inzar. Özümüz öyrənməliyik, sahib olmalıyıq o elmlərə, düzgün anlayışa sahib olmalıyıq. İnsan bilmədiyi şeyin düşməlidir, mənə qılarsan. İnsan bilmədiyi şeyi düşməlidir. Etirazlar edirsən, ha, məsələn, dində nələrəsə. Bunların səbəbi, sənin bilgisizliyindən əmələ gəlir. Əgər o bilgisizliyi elmlə doldursan, tərtəmiz olacaq, şək, şübhə, hər şey yaradan gedəcək. Anlaşılmayan mövzular hamısı anlaşılmış hala düşəcək. Düzəlir, bilməyən insan bilmədiyi şeyə düşməndir. Bilmədiyin bir şeyə dərhal etiraz eləmə. Denən bunun bir səbəbi var. Elm adamı belə olur. Alim adam belə olur. Bilmədiyi hər bir şey, filan şey, niyə belədir deyib özündən çıxmır. Xeyr, gedir, axtarır, tapır. Səndə o güc var, o ruhiyyə verib Allah sənə, əqil qüvvəsi də işləyir, axtar tap. Etirazçı mövqeyi daşıma. Səbəbini axtar. Axıra qədər get, Allah da sevir elə o bəndənin ki, onun axtarıcı ruhu yüksək səviyyədədir. Pambıq taxmayıb qulağına, yox elə döyür. Qulağına pambıq taxmayıb, tıxamayıb qulağına. Bir dənə qəşən söz var, deyirlər bir inqilabi hərəkat olub, o da budur ki, bir nəfər pambığı qulağından çıxartdı, İslam bütün dünyaya yayıldı. Çox da düz söz deyiblər. Yaxşı da söz deyiblər. Peyğəmbər Kəbənin içində Quran oxuyurdu. Axı, Quranın sözləri cəzzabdır. Özü də ərəbə oxuyasan. Quranın sözlərinin qabağında tab gətirə bilmirdilər. Deyirdilər ki, bu sehirdir. Müğeyrət ibn-i Şöbəni göndəriblər. Get qulağas gəlginə. Gəlir Müğeyrət ibn-i Şöbə, ağlı çıxıb başından. Deyir, bu bəşər sözüdür. Bu nə sözləri idi ilahi? İlahi demir, indi mən deyirəm. Ey Lat, məsələn. Ey Vizza, bu nə sözləri idi? Buna deyirlər Əbu Sufyan gili. Aki, sən göndərdi, get gəl bir çalə qılıb. Gelib sən də aşıq olub gəlmirsən. Deyir, yox, aşıq olmanın olmuşam, amma dönmərəm. Murdaram mən çox, yəni mən deyirəm. Mənim zatım xərəbdir, mən ona iman gətirərəm. Deyim, bu sehirbazdır. Deyim, bu sehirbazdır. Kim qərib adam gəlirdi şəhərə, Məkkəyə, Mədinədən, o başqa yerlərdən, bunun qulağı Kəbənin məhcud həramın girişində əməlli başlayır. Qulaqlarına pambıqları tıxıyırdılar, gir içəri, gir ziyarət belə. Niyə? Orada bir nəfər var, Quran oxuyur, ona qulaq asmayasan. Quran oxuyur da mən deyirəm, ha, kitab oxuyur, ona qulaq asma. Seyirbazlıq edir orada. Ağlının biri qulağından dedi, gəldi yaxınlaşanda, dedi, əşi, bu deyir də, mən bir bu pambığı çıxardım qulağımdan, görüm nə deyir bu. Pambığı çıxardır, olur aşıq, olur iman gətirir, şəhadət verir, Peyğəmbərə deyir ki, gəsəni aparım Mədinəyə. Gedək ora. Xəzrəclə olcub, qardaş elə bir-birinə, biz sənə iman gətirəcəyik. Ənsar sənə iman gətirəcək. Bir dənə pambıq qulaqdan çıxdı. Ona görə deyir ki, etiraz niyə edirsən filan kəsə qulaq asmaq, filan kəsin danışıqlarına fikir vermək. Niyə də niyə? Mən ağıl sahibiyəm, qoy qulaq asım, nəqdlərimi hazırlayım, cavablarımı hazırlayım. Nəhnu əbna o dəlil. Biz nə övladlarıyıq? Dəlil övladlarıyıq. Bax, belə hörmət edirlər insana. Allah tərəfindən. Diamətül insan əl-əqil. İnsanın üstünlüyü ağlındadır. İddia bila dəlil kufrun. Kesbiri sözlər deyirlər adama. Dəlilin arxasında iddia, iddianın arxasında dəlil olmasa küfürdür. Gör, belə öyrədəsən cəmiyyətini. Adamlarını belə öyrədəsən ki, o mənbərdən içəndə dirəsin onu divara ki, bax, filan sözü belə dedin, onun dəlilini mənə demin. Onun dəlilini mənə de. İstəyirəm, mən elmimi artırmaq istəyirəm. Ziyadə olsun. Cəmiyyəti bu cürlə yetişdirsən, inkişaf olacaq. Təkamül baş verəcək. Amma yox, özünüz bildiyinizdə. Quranda hikmətə çox dəyər verilib, əziz müminlər. Mütəal Allah buyurur ki, və mən yu'təli hikmətə fəqət utiyə xeyrən kəsirə. Hər kəsə hikmət verilib, ona
çox şey verilib. Təfsiri birək bilirsiniz nə deməkdir? Təfsiri birək ona deyirlər ki, Quranı oxuyur, özü izah eləyir. Ona deyərlər təfsiri birək. Bilirsin nəticəsi nə olur? Cəhənnəmin odunu belinə şəriyir. Təfsiri birək deyərlər buna. Amma sən gələk bunun izahını kimdən öyrənəsən? Fəsəlu əhlə zikri inkuntum la tə'ləmun. Zikr əhlindən. Zikr əhli kimdir? Əhl-i Beyt əleyhimussalam. Ər-rasixunə fiddin. Dində möhkəm olan kimdir? Əhl-i Beyt əleyhimussalam. Bəl ayatun bəyinatun fi suduril ləzinə utul elm. Bu ayələrin açıqlaması sinəsi elmlə dolu olanlardadır. Kimdir onlar? Əhl-i Beyt. La yəmussuhu illəl mutahharun. O kitaba, lohi məhfuza, pak olmayanlardan başqa heç kim toxuna bilmir. Kimdir pak olanlar? İnnəmə yuridullahu liyusifənkum illəzəhləl beyt və yutahhələkum tətirə. İndi hikmət soruşmalısan, nədir ağa? Mən oxuyum, deyim ki, hikmət. Hikmət nədir? Hikmət bilsən nədir? Hikmət bir şey çıxmır ortalığa. Hikmət dəhşət bir şeydir. Hikmət, ha da, denən da hikmət nədir? Axırda deyəcək fəlsəfədir. Və mən yu'təl hikmətə, hər kəsə hikmət verilsə, fəqəd utiyə xeyrən kəsirə, ona çox-çox şeylər verilib. Bu, o qədər əzəmətli bir dənə şeydir ki, Allah bu hikməti hayamıya vermir. Qulaq az, işi böyüdək də biraz, böyütmürük, böyüdüyünü çatdırmaq istəyirik. Nə böyütmür, mən ki, mən bir şey böyüdüm. Huvəllədi bə'atıfil ümmiyyinə rəsulən minhum yətlu aleyhim ayatihim. Və yüzəkkihim və yətlu aleyhim ayatihi və yüzəkkihim və yuallimuhumul kitabə axırıncı bəl hikmətə. 123.999 peyğəmbərin sonuncusu möhür vuranı, nöqtə qoyanı, hamıdan üstün olanı, elmdə ən birinci adam, dörd dənə vəzifəsi var. Yətlu aleyhim ayatihi, Allahın ayətlərini çatdırmalıdır. Ondan sonra və yüzəkkihim insanları təmizləməli. Allah deyir, peyğəmbərin dörd dənə vəzifəsi var idi. Və yuallimuhumul kitab, Quranı insanlara öyrətməlidir. Bir də hikməti insanlara çatdırmalıdır. Axırıncı peyğəmbərin axırıncı vəzifəsi hikməti insanlara çatdırmalıdır. Hər adama verərlər bu hikməti. Və ləqəd ateyna loğman el hikmətə. Biz loğmana hikmət verdik. Loğmana verərlər. İmam Sadiq əleyhissalamdan soruşlar, nədir bu hikmət? Buyurur Həzrət, İnnəl hikmətə əl-mə'rifətu və təfəqquhu fiddin. Hikmət mərifətdir ki, mərifətin içindən iki şey çıxır, başqa hədisdən deyir, ya özümüzdən demirik. Hikmət nədir deyə sual verilir, deyir hikmət taətullah və mərifətul imam. Hikmət nədir? Allah-ı Teala imamı tanımaq. İndi bu hədisində nədir? Deyir, İnnəl hikmətə əl-mə'rifət, mərifətdir. Düzgün anlayışla, yəni tanışlıq, daha doğrusu tanımaq. İkinci nədir? Vəttəfəqquhu fiddin, dində fəqih olmaq. Dində düzgün anlayışa sahib olmaq. Gör, bilənlərlə bilməyənlər eynidirmi ayəsi nə qədər yerinə düşür indi? İnnəmə yəxşəllah min ibadihil uləma, Allahdan yalnız alim bəndələr qorxar, layiqli qorxar yəni. Görsən necə yerinə düşür? Allah bilənlərə, görən, bilməyənlərə kör deyir Quranda. Görsən necə yerinə düşür? Hikmət budur ki, insan dində düzgün anlayışa sahib olsun və mərifət əhli olsun. Əli Əsəlam buyurur, üç şeylə müsəlmanın dini kamilləşir. Dində düzgün anlayışa sahib olmaq, yaşayışında qənaətçil olmaq və bəlalara səbirli olmaq. Bu üç dənə şeylə insanın dini kamilləşir. Əgər insan doğrudan dində anlayışa sahib olsa, ikinci özü gəlir. Yoruldunuz? Öz ölənlərimizin ruhuna bir salavat hədiyə elə. Allahümə səllə ələ Muhamməd və birinci hasil olsa, ikinci özü dalıca gələcək. Boş oturmaz heç vaxt. Gecə gündüz işləyər insanların hidayət olmasından ötürü əlindən gələn eləyər. İslah olmalarından ötürü əlindən gələn eləyər. Ayətullah Əbülhəsən İsfahani rəhmətullah aleyh. Adını az eşitməzsiniz. Əzəmətli fəqihlərdən o bir çox, çox əzəmətli. Bunu demək, bu kifayət edir ki, o fəqih olanda, risalə verəndə, yəni mərcəyi, təqlid olanda,
heç bir fəqih risalə verməyib. Hörmətin saxlayıb. Ehtiramımız axsaqqal fəqih olub da, yəni fəqihlər üstündə axsaqqal. Rusçasında avtoritet yəni. Fəqihlər üzərində indi belədir də. Yəni bu cür fəqih olub. Heç kim risalə verməyib. Yəni doğrudan belədir ha. Lucnə deyərlər ona. Risalə verməyiblər, hörmətin saxlayıblar. Bir dəfə deyir, bir nəfər Şeyx Vəhid Xorasanı danışır bunu. Bir nəfər deyir, gəldi ağanın dəftərxanasına, mərcəyin dəftərxanasına bir nəfər. Yaşlı bir kişi. Dedi, ağaya deyin ki, ondan görüşmək istəyirəm. Dəftərxananın içində balaca adamlar elə nəzər sahibləri idi, iştihad əhli idi, müştəhidləri idilər. Bunlar buna deyirlər ki, əmi, dayı, axsaqqal, nəsə sözün var, söhbətin var, biz sənin qulluğunda deyənam. Nə istəyirsən, əmr elə. Deyir, yox, mən heç bir sizinlə deyir, mən də ağanı görmək istəyirəm. Də ağanı görmək istəyirəm, əsələm, heç istəyirəm. Ağa da ağa deyə, Əbul Həsən İsfahani təsəvvürə gətirir. Şiyyə coğrafiyasının tək axsaqqalı olub dövründə, bunu bilin. Mən o vaxt qocalardan işlirdim, Azərbaycanda bir ya da iki dənə risaləsi varmış. Kimdə də varmış, gəlib ondan şəriətlərini öyrənib cəmaat gedirmiş. Məsələn, Azərbaycanda səhv etməsəm, İmam Əli Axund, Bakının Axundu, İmam Əli Axundda olub ki, başqa alimlər də gəlib İmam Əli Axundda məsələləri öyrənib gedirmişlər. Bir deyirlər, iki deyirlər, üç deyirlər, axır bu kişi də əl çəkmir. Gedirlər, ağaya xəbər verirlər, filan kəs, filan atda, filan yerdən durub, gəlib səni görmək istəyir. Ey ki, Əbul Həsən İsfahani eşidir bunun adını, tələsiyə, tez qalxır ayaq, əbası sünnə-sünnə, qaçır ey qapıya. Bir qucaqlaşıb indi bununla, bir qucaqlaşıb, ehtiram izzətlə bunu gətirib, bunun özü dolanır başına, yemək süfrəsi açır buna, yer salır bunun üçün, bunu nə bilim hamama salır, kulasətül kəlam, bu kişinin başına donanır. Hamısı düşüblər, təəccübə ki, kimdir bu, neyib bu, nə iş görür bu, Əbul Həsən İsfah. Gedəndən sonra ağa deyir ki, bizim danışdıqlarımızı bu kişi eləyib, əməl eləyib. Bu adam ət-təfəqquhu fiddin və liyunziruya əməl edib. Dində fəqih olub, sonra gedib əməl eləyib. İnzar, qorxudun, təbliğat aparın, əmir bir mərif, nə gəzmin gəl edin, ona əməl edib. Necə? Deyir bu, o qədər istedadlı adam idi, o qədər istedadlı adam idi. Günlərin birində dedi ki, mən bu dərsi dayandırıram, oxumuram. Ada aton yaxşı, anon yaxşı, necə yəni oxumuram? Dedi, yox, mən gedirəm təbliğə. Getdi, deyir, bir sünni şəhərlərindən birinə. Dedi, orada təbliğat aparacaq. Düşdü, biraz yeməyi vardı, neçə gündən sonra da qutardı. Qapıların ağzına qoyulan çörəklərlə dolanıb. Kölgə tapıb orada yatıb. Bir-bir qapıları döyür, deyir ki, mən sizin övladlarınıza dərs keçmək istəyirəm. Mən oxumuşam, mollayam, gəl verin uşaqlarınızı, Quran öyrədim sizin uşaqlarınıza. Hamısı razılaşır. Quran dərsi keçə-keçə əzəmətli əhl-i beyt əxlaqını yatızdırır uşaqların qanına, ürəyinə. Uşaqlarda bir dənə dəyişikliyi baş verir ki, möhtəşəm formada. Bütün valideynlər deyir ki, Allah-u Ekber, bu uşaqlar necə dəyişiriblər? Gedək bu kişidən biz də dərs alaq, bunu bir evimizə çağıraq. Qonaqlıq, o bu, o bu. Bir neçə aydan sonra bütün şəhəri döndərib elə şiyyə. Bax, bunu qəbrə qoyanda mələklər deyərlər ki, bağışda ağa, Rəbbin kimdir? Ağa, özür istəyirəm, Peyğəmbərin kimdir? Ha, belə olar. Ömrünü iki dən şeyin üstündə qorub da, ət-təfəqquhu fiddin və inzar. Dində düzgün anlayışa sahibdir və insanları qorxudur. Siz bunu dərk eləyəsiniz ki, ya, bu o qədər əzəmətli bir işdir, hansı ki bu vəzifəni Allah peyğəmbərlərə verib, bu işdən əl çəkməzsiniz. Allah bizim peyğəmbərimizə deyir ki, ey yorğana bürünən, qalx və insanların hidayət işi ilə məşğul ol. Peyğəmbər funksiyası deyə bu. Peyğəmbər funksiyasıdır. İnsanları hidayət eləməyin 3 dənə rüknü var. 1. Onlara sağlam əqidəni çatdırmaq. 2. İnsanların əxlaqını düzəltmək, belə ki, günahlardan onları arındırmaq. 3. Müqəddəs şəriətə əməl etdirmək. 3 dənədir, bax. 3 rüknü var. Bunun üçün, yəni birini islah elədin, namaza gətirdin, filan elədin, da boşlama. Bu 3 dənə şey sən boynundadır, onun əqidəsini düzəltmək, əxlaqını düzəltmək və şəriətini düzəltmək. Dəstəmazı düz alsın, namazı düz qısın, orucu düz qısın, düz alsın, təyəmmümü düz eləsin.
yorulma. Bu danışılanlar var idi ha, belə danışdıq. Bunlar xülasə şəklində bir süfrədəndir ki, içində hər şey var. Hə? Bu iki dənə şeyi əməl eləmək bir süfrədir ki, içində hər şey var. Lakin deyərlər süfrənin dadı duzu, dadı onun duzundadır. Süfrənin dadı onun duzundadır. Süfrədə ən az şey duz olsa da ən lazım olan da odur. Düzdür? Saydıqlarımız ilahi təamlardır. Bu təamların dadı duzu İmam Hüseyn əleyhissalamdır. Təamın duzu olmasa, adam onu çox yiyə bilməz. Təam duzsuz olsa, adam onu yiyə bilməz. Bu içi dolu olan süfrənin duzu İmam Hüseyn əleyhissalamdır. Hikmət təamının dadı, bir salavat dinlən yuxun qaçsın, hikmət təamının dadı. İmam Hüseyn əleyhissalatu vəssalamdır. Bir məsələyə nəzərinizi cəlb eləmək istəyirəm. Bəzi adamlar möizənin ortasından durub gedirlər. Onlar ürəklərində deyirlər ki, mənə bura heycan bəsdir. Hə. Bundan o yanasını bilirəm. Getdilər təbliğ eləmək. İnşallah. Bəli. Bir nəfər Həzrəti Peyğəmbər sallallahu aleyhi və səlləmə yaxınlaşıb deyir ki, qulaq asın xahiş edirəm. Bax, hədisi bilmək başqa, bunlar ayrı-ayrı sözlərdir, sadəcə demək lazımdır da. Hədisi bilmək başqa şeydir, başa düşmək başqa. Dirayə deyərlər ona. Bir var bilir, bir də var dirayə. İmam Baqir əleyhissalam, İmam Cəfər Sadiq əleyhissalama deyir ki, bizim şiyələrimizin məqamlarını tanı. Necə tanıyım? Şiyələrin deyil, məqamlarını tanı. Adam var şiyə məqamını elə bilir ki, məsələn, suyun üstündə gəzməkdir. Məsələn, bildiniz, elə bilir. Elə bilir, uçmaq məqamdır, elə bilir. Məsələn, ördək gəzir də suyun üstündə, gör nə məqam gəlsə də. Ondan sonra uçurlar, uçurlar. Hindistanda yoqlar bilsən necə uçurlar. Bir də uçmaq uçurlar, gəl görəsən. Yoqlar, murtazlar. Bunlar heç bir məqam deyil. Məqam nədir? Məqam budur ki, nə qədər çox bilirlər bizim hədislərimizi, ardı var ha, və nə qədər çox başa düşürlər. İndi mən bir dənə hədis deyirəm sizə. Bilmək başqa şeydir, başa düşməyə getmək istəyirəm. Bir nəfər Peyğəmbərə yaxınlaşıb dedi, mən həccə çata bilmədim. Olar ki, ya, elə bir iş görüm, həccin fəzilətinə yetişeyim. Olar elə bir dənə iş deyəsən mənə ki, mən çatmadım həccə. Bir dənə mən iş deyirəm, çox pullu adamam. Gedim o eləyim, bu əlimdən çıxan həcci dala qeytərim. Çatmamışam həccə. Peyğəmbər cavab verdi. Elə bir adamdır ki, Peyğəmbər, "Və mə yəntiqu ənil həva", özündən içində demir. "İn huvə illə vəhyü yuha", nə desə vəhidir. Nə dedi ona? Əbu Qubeys dağın göstərdi. Ən böyük dağ idi Məkkədə, şəkillərdə bəlkə görmüsünüz. Əbu Qubeys dağın göstərdi. Dedi, bu dağı qırmızı qızıla çevirəsən, cümləyə bax ha. Bir var deyəsən, qırmızı qızıla çevirəsən, fəqir füqaraya paylayasan. Bir də var cümləyə bax. Bu dağı qırmızı qızla çevirib, fi səbilillah, Allah yolunda infaq eləsən, yenə də əlimdən çıxan həccin savabın geri qaytara bilməzsən. Peyğəmbər dedi, ona dedi. Təsəvvür et, həccə getməyin, mən saysaq, həcc deyəndə orada mina, daşatma, qurban kəsmə, ərəfat, müzdəlifə, bunlar hamısı var ha. Həccə getməyin ən aşağı savabı budur ki, evindən çıxırsan, gedəsən həccə və gələsən, gedib gələnə hər addım və 10 savab yazır, 10 günah silinir. Aşağısı, ən balacasıdır, ən balacası budur. Bu həccin savabıdır. İndi Mənsur İbni Xəzrəc İmam Sadiq əleyhissalamın xidmətinə müşərrəf olur. Həzrət soruşur ki, ondan neçə dəfə həccə getmisən? Qulaq as, bilmək başqa şeydir, başa düşmək başqa şey. Deyir, 19 dəfə. Həccə getmişəm. İmam Əleyhisselam buyurur, 2 dəfə də getsin, olsa 21. Bu zaman İmam Hüseynin qəbrini ziyarət etməyin savabına bərabər olacaq. Allahumma salli ala Muhammed. Buna deyirlər ilahi təamların duzu. İnsan başa düşməlidir ki, hər şeyin Allah qayəsinə imamət qoyub. Hər şeyin. Başa düşən göz lazımdır. Hədislərlə geçsin, mərifəti görəcəksən. Həzrət İbrahim üçün deyir ki, çıx cəmaati həccə çağır, sənin yanına gəlsinlər. Sənin yanına gəlsinlər. Yəni, ay həcc,
Sən bəhanə sənə İbrahimə gəlib çatmaq lazımdır. O gün İbrahimdir, bu gün Həzrəti Məhdidir. Əcəl Allah fələcə olsun. Nağıl deyir bu. Bu Quran ayəsidir. Əzzin finnasi bil həcci yətukə. Qalx cəmatı həccə çağır, sənin yanına gəlsinlər. Sənin yanına gəlsinlər. Həc, sən bəhanəsən. Kəbə, sən bəhanəsən. İbrahimi gedib görmək lazımdır orada. İbrahimin ziyarətinə getmək lazımdır ki, bugün o İbrahim Həzrəti Məhdiyyə Cəlallahu Fələcəvi Şərifdir. Buna deyirlər ilahi tamların duzu. İmam bir kəsdir ki, onun sözü həqiqətin özüdür. Mahaldır bu həqiqətdən zərrə qədər az və ya çox olsun. Yəni, imam bir şeyi şişirtməz. Desə nə desə, həqiqətin özüdür. Nə bir zərrə az deməz, nə bir zərrə çox deməz. İndi gör İmam Rıza nə buyurur? İnnə əleyhissalam, İnnə yovməl Hüseyn əleyhissalam əqrə həcufunəna. Hüseynin günü bizim kibriklərimizi yara eləyib. Gör nə qədər, bu cümlə yəni nə? Gör nə qədər İmam Rıza əleyhissalam Muharrəmdə ağlayırmış, o, xüsusən 10 gündə onun gözləri yara olurmuş. Və yaxud buyurur ki, Məhərrəm ayının hilalı görünəndə, yəni Zilhiccənin axırı, gecə Məhərrəmin ayı görsənəndə mənim atamın üzünə Rəbiüləvvəlin 9-una qədər təbəssüm day gəlməzdi. İmam Hüseyn Kazım əleyhissalamın. Təbəssüm gəlməzdi, gülməz, dodaq qaçmaz, sevinməzdi. Yəni o dərk edir Aşura necə ağırdır. O dərk edir İmam Hüseynin başına nə oynatırlar. O məqamdadır. O görür, o müşahidə məqamındadır. Mən bilirəm, xəyalın qura bilirəm. Amma o müşahidə məqamındadır. Müşahidə, bax, bax, bax. Gözünün qabağındadır. Ümmü Sələmə deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm gəldi və keçdi. Yoruldunuz da, axırıncıdır qardaşlar, əzizlər. Axırıncı hədisidir, buna da qulaq asın. Ümmü Sələmə deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm gəldi, keçdi evə istirahat eləməyə. Mənə buyurdu ki, heç kimə icazə vermə gəlsin yanıma. Bu zaman İmam Hüseyn əleyhissalam gəldi. Açdı qapıları, girdi içəri. İndi Ümmü Sələmə neyinə məldi? Qarşısını almalıdır. Getmə, olmaz, Peyğəmbər qoymur. Ümmü Sələmə vəhy evində böyüyüb, tərbiyə alıb. Peyğəmbər buyurub, heç kimi buraxmayı içəri. Amma İmam Hüseyn heç kimdir? Hüseynun minni və anə min Hüseyn. Hüseyn məndəndir, mən də Hüseynənəm. Keçdi Peyğəmbərin yanına. O müsələmə deyir, biraz gözlədim, sonra getdim qapını açdım ki, baxım görüm bu baba nəvə neynirlər. Deyir, biraz gözlədim, açdım, qapını açdım, gördüm İmam Hüseyn əleyhissalam Peyğəmbərin sinəsinin üstündədir. 5 yaşı var İmam Hüseyn ağanın, Peyğəmbərin sinəsinin üstündədir. Gördüm Peyğəmbərin əlində bir şey var. Baxır ona, ağlaya-ağlaya İmam Hüseyni öpür əleyhissalam. Əlində bir şey var. Ona baxır, İmam Hüseynə baxır, ağlaya-ağlaya öpür İmam Hüseynə ağanı. Soruşum, ya Rəsulallah, nə olub sənə qurban olum, göz yaşlarına fəda olum sənə, nə olub? Buyurdu Ümmü Sələmə, Cəbrail nazil oldu və dedi, bu uşağı Fəratın yanında susuz öldürəcəklər. Bu türbəti mənim üçün Cəbrail gətirib. Bu türbəti sənə verirəm və əmanət verirəm sənə, saxla bunu özündə. Hər vaxt görsən, o qana çevrilib, bil ki, bu uşağı öldürdülər. Hər vaxt ki, qana çevirsin. Sözlər indi var burada. Hədisin ən mühüm hissəsi bana burasıdır. Dedim, ya Rəsulallah, dua edin, vərəq dəyişsin. Yəni, sən dua elə bu, olmaz. Sən ki, duası müstəcab olan şəxsən. Dua elə olmasın, vərəq vur bir dənə. Yazılan pozulsun. Sən bir şeyə iradə eləsin, varlıq aləminin bütün səhifələri dəyişər. Bütün yazılar pozulur. Buyurdu, dua eləmişəm Ümmü Sələmə. Dua eləmişəm. Lakin Allah mənə buyurdu, əvəzində ona elə bir dərəcə verəcəm ki, heç kimə verməmişəm. Əvəzində elə bir dərəcə verəcəm. Heç kimə verməmişəm. Məxluqatımdan heç kim o dərəcəyə çata bilməz. Elə bir dənə məqama çatacaq ki, onun şiyələri də qiyamət günü şəfaət haqqına sahib olacaqlar. Şiyələri və və bunun müqabilində söz bu deyə, bunun müqabilində Məhdi onun sülbündən olacaq.
Həzrəti Məhdinin İmam Hüseyn ağanın sülbündən olması Allahın İmam Hüseyn ağaya hədiyyəsidir. İmam Həsənin də sülbündən gələ bilərdi. Allah Təbarəkə və Təalanın hədiyyəsidir. Üç şeyi görsən Allah hədiyyə. Bir məqam, elə bir məqama çatacaq ki, heç kim ona çata bilməz. İki şiyyələri şəfaət edəcək, üç məhdini verəcəm ona. Məsələ budur, aşura bir gündür ki, həmin gün elə bir iş baş verib ki, heç kim dərk eləyə bilməz. İmam Sadiq Əleyhisselam buyurur ki, orada baş verən müsibətləri danışsaydıq, şiyyələrimizin ürəyi partlayardı. Ay möminlər, göz yaşının çox önəmi var. Qursa ya göz yaşı ya. Vay, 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 vay. İmam Hüseyn üçün adamın gözündən yaş gəlməsə bəra. Əntə qətilul əbərə. Sən göz yaşının qurbanısan Hüseyn. İmam Hüseynin ölümünün hikmətlərindən biri göz yaşıdır ya. Göz yaşıdır. Əntə qətilul əbərə. Özü də deyib. Əntə qətilul əbərə. Mən göz yaşı məqtuluyam. Şəhid oluram ki, ağlayasız. Ağlamağız da sizi cənnətə aparsın, beheşdə aparsın. Bir dənə göz yaşına Allah insanı bütün günahlarından keçir. Fəlsəfə oxuyanlar, fəlsəfə beyinli adamlara çatmaz belə şeylər. Heç çatmasın da. Elə çatışmaz qalasın siz eləmişə. Heç çatmasın da. Qatilul əbərə. Qatilul əbərə. Göz yaşına şəhidiyəm. Qoy danışım, qoy danışım. Şah ova çıxmışdı, sərgərdən qaldı, itdi. Bu söhbəti İmam Zaman ağa danışıb. Bir nəfər İmam Zaman ağaya deyir ki, necə olur Allah bir göz yaşına insanın bütün günahlarını bağışdır. İmam Zaman ağa deyir ki, danışır o adama. Deyir, bir nəfər şah öz əyanları ilə ova çıxmışdı. At bunu apardı, ayrı düşdü adamlarından. Gördü, bir dənə çadır qurulub. Getdi, girdi çadıra. Dedi, məni bu gecə evinizdə qonaq saxlayarsınız. Bir qoca kişi idi, bir qoca qarı. Dedilər, bəli, saxlayarıq. Girdi içəri. Çadırdı da, o tərəfi eşidilir. Gördü, arvad kişiyə deyir ki, nə pişirək, nə heç nəyimiz yoxdur. Bir dənə keçimiz var, özümüz də onun südü ilə dolanırıq. Heç nəyimiz yoxdur. Arvad kişiyə dedi ki, kişi arvada dedi ki, Allah qonağıdır. Kəs o keçini, heç nə olmaz. Hər şeyləri bir dənə keçidir ya. Kəsdilər, verdilər şaha yedi. Şah da eşidir. Səhərisi gün ehsar elədi. Həmən adamı gətirdilər saraya, qulaq as. Yığdı əyan əşrəfin, vəzir vəkəlasın. Dedi ki, bu adam belə bir iş görüb. Varı yoxu bir dənə keçisi idi. Hər şeyi bir dənə keçisi idi. Onu da verdi mənə. Mən nə verim ona? Biri dedi, bir şəhər ver. Biri dedi, bir belə qızıl ver. Biri dedi, bir belə mal mülk ver. Biri dedi, qoyun sürüləri, keçi sürüləri ver. Şah dedi ki, akşi, başa düşmədiniz ki, ya. Deyirəm, bu hər şeyimi verdi mənə. Gərək mən də hər şeyimi verim ona. Ya İmam Hüseyn, indi İmam Zaman cavab verir. Sən hər şeyi vermişsən Allaha. Allah da hər şeyini verir İmam Hüseyn ağaya. Onun üçün bir dənə göz yaşı töksün, cavabı verir ona İmam Zaman ağa. Cavabını verir ki, o bir dənə göz yaşına səni aparır beheşdə, cənnətə. O hər şeyin içindədir ha. İmamın məqamı onsuz da ucadır. Amma aşura günü daha da ucaldı. Ağıllar heç biri dərk edə bilməz. Nəhayət həmin aşuranın meyvəsi, son səmərəsi, Həzrəti Vəliyyi Əsr, İmam Məhdi sahibəz-zaman Əccəlallahu Teala fərəcəmiş. Kim başa düşər aşurada nə oldu, nə baş verdi? Kim anlayar, kim dərk edər? Sən onu qoy, işıqlarısın yalnız. Kim dərk edər? Kim? Nə müsibətdir, necə müsibətdir? Kim öldürülüb, kim öldürüblər? Kim qanına qəltan ediblər? Kimin başını boğazından kəsə bilmədi, döndərdi, başının arxasından kəsdi? Eşidirsən məni, qulaq asırsan nə danışıram? Ay mömin, başa düşürsən nə danışırıq? Hə? Başa düşürsən? Qılınc küt idi. Niyə burdan kəsmədi? Niyə burdan kəsmədi? Bax, burdan niyə kəsmədi? Ay mömin, niyə burdan kəsmədi? Düşmənçiliyinə görə burdan kəsmədi. Şah damar va burdadır.
Baba burdadır şah damar. Şah damar kəsildi. Şah damar kəsildi, day canı çıxır. Burdan kəsməyə başladı. Şah damara çatana qədər qoy əziyyət çəksin. Şah damara çatana qədər əziyyət çəksin. Gec ölsün, əziyyət çəksin. Qodali qətliqatda baş vermiş hadisələrdən biri də budur. Xanım Zeynəb da gəldi, cənazəni tapdı, bilirsiniz də, gördü baş bədəndə döz. Yandı cənazənin qabağında, dedi, bu nə bədəndir, nə başı var, nə barmağı var. Kəsiblər, aparıblar. Köynəyini əynindən çıxardıblar. La ilahə illallah. Yanmışdı cənazənin qabağında, gördü xırda qızlardan biri qaça-qaça gəlir balaca uşaqlardan bir qız uşağı, qaça-qaça ata-ata deyə gəlir. La ilahə illallah. Xanım Zeynəb dedi, mən buna nə cavab verəcəm, soruşsa o kimin cənazəsidir. Cənazə belə qıraqdan tanınmır, çünki başı yoxdur axı bədəndə. Paltarlarını da çıxardıblar əynindən, imamı tanımaq olar. Qıraqdan tanınmır cənazə. Baxdı, dedi ilahi, indi bu soruşsa bu kimin qəbri, bu kimin cənazəsidir? Mən nə cavab verərəm, nə deyərəm? La ilahə illallah, gəldi çatdı, dedi, bibi, bu kimin cənazəsidir? Xanım Zeynəb cavab verə bilmir, dodaqları əsir, dişləri ilə dilin tutub cavab verə bilmir, amma özü dedi, dedi, atadır, hə, bu mənim atamdır, mənim atamdır bu. Atdı özün cənazənin üstünə, atdı özün cənazənin üstünə, la ilahə illallah, la ilahə illallah. Əllər açıldı, əllər açıldı, qucaqladı Həzrəti Rüqəyyəni, bastı bağrına. Bastı bağrına, la ilahə illallah. Gəldilər o Həzrəti Rüqəyyəni ayırmağa, ayıra bilmədilər. Nə qədər dartdılar, uşaq elə qucaqlayıb ayıra bilmədilər. Dedilər, onun qollarına vurun. İmam Hüseynin qollarına qırmac vurun. Qollarına qırmac vurdular İmam Hüseyn ağanın, yenə də əllərin açmadı. Dedilər, o qızı vurun. O qızı vurun. O qızı vurun deyəndə gördülər İmam Hüseyn ağanın əlləri açıldı. Yəni dəyməyin. Dəyməyin, balama dəyməyin. Ravi bunu deyir. O qədər vurdular, qırmac ayrılmadı. Amma biz bir də gördük, bir dənə balaca qızın ayaqlarından tutublar, torpağın üstündə sürüdürlər. Sürüdürlər torpağın üstündə. Ya sahibəz zaman, ya sahibəz zaman. Möminlər, 5-6 kəlmə ziyarət-i nahiyyədən 5-6 kəlmə oxuyuram sizə. İmam Zaman salam verib İmam Hüseyn ağaya. Bir dən qulaq as ürəklə, gör necə yandan yana yana salam verib. Baxız, salam olsun qanına boyanmış ağ saçlara. İmam Hüseynə salam verib. Ziyarət-i nahiyyəyi müqəddəsə salam olsun torpağa bulanmış yanaqlara. İmam Zaman ağan salamı da bak. Salam olsun paltarı oğurlanmış bədənə. Salam olsun çubuqla vurulan dişlərə. Dişlərinə çubuq vurur, tütaxtanıb vururdu dişlərini. Salam olsun kəsilmiş şah damara. Salam olsun nizə ilə qaldırılmış başa. Salam olsun çöllərdə üryan halda ölən bədənlərə, lüt bədənlərə. Ələ lənətullah və ələl qəvm-i zalimin.